Biz bugün silahlı qüvvələrimizi vahid proqram əsasında inkişaf etdiririk və əminəm ki, yaxın gələcəkdə bizim ordumuz yeni yüksək səviyyəyə qalxacaqdır. Mən bunu artıq demişəm, bir də demək istəyirəm. Bugün Azərbaycan ordusu müharibə dövründə qəhrəmanlıq və peşəkarlıq göstərmiş Azərbaycan ordusundan daha da güclüdür. Bununla bərabər digər xüsusi təyinatlı qüvvələrdə şəxsi heyətin say tərkibi genişləndirilir. Müdafiə Nazirliyinin xüsusi təyinatlı qüvvələrinin sayı böyük dərəcədə artırılmışdır. Mən artıq qeyd elədim. Müharibə dövründə Müdafiə Nazirliyinin xüsusi təyinatları xüsusi qəhrəmanlıq və peşəkarlıq göstərmişlər. Müdafiə Nazirliyinin dəniz piyadalarının sayı bir neçə dəfə artırılıb və bu artım davam edir. Dövlət Sərhəd Xidməti, Daxili Qoşunlar, Dövlət Təhlükəsizlik Xidməti, Xarici Kəşfiyyat Xidməti, bu qurumların xüsusi təyinatlı qüvvələrinin sayı dəfələrlə artırılıb. Və bütün bu böyük qüvvə bir məqsəd güdür, ərazimizin qorunması, ölkəmizin ərazi bütövlüyünün təmin edilməsi və əgər bizim təhlükəsizliyimizə təhdid olarsa, düşmən qüvvələrə sarsıdıcı zərbələrin endirilməsi. Və bugün deyəndə ki, 2-ci Qarabağ müharibəsindən sonra ordumuz daha da güclənib, o cümlədən mən bunu nəzərə alıram.